Sağ Ramil müəllim. Bugün Tanış Olaq jurnalı sizin qonağınızdır, sizin emalatxanadadır. Xoş gəlmisiniz. Çox sağ olun. Bu yaxında Xətai Sənət Mərkəzində gözəl bir sərgi oldu. Vətənin tərənnümü, etüd əsərlərin müsabiqəsinin yekun sərgisi. Siz həmin sərginin qalibi oldunuz. Elədir? Elə. Çox gözəl. Necə oldu bu nailiyyəti əldə edirsiniz? Bu sərgi müsabiqəsi elan olunandan bizi çox sevindirdi. Çünki belə bir şey indiyə kimi olmamışdı. Yəni, hamı öyrəşib ki, bu sənət sevərlər ancaq gedir, hansısa fərdi sərgiyə baxmağa gedirsən. Ola bizim qrup sərgilərində böyük əsərlər nümayiş olunur. Etüd sərgisi birinci dəfə idi, belə bir sərgi keçirilirdi. Özü də ki, çox gözəl də bir ad qoymuşlar sərgiyə, vətənin tərənnümü. Hər bir vətəndaş üçün bu sərgiyə qatılmaq, vətəndaş deyəndə yəni rəssamları nəzərdə tuturam ki, bəli. Hər bir rəssamın bir vətəndaş borcu idi ki, bu sərgidə öz hissiyyəti ilə iştirak eləsin. Özü də iki əsərlə, üç əsəri ilə iştirak edə bilərdi. Yəni, kimsə doğulduğu bir yeri mənzərəsi xoşuna gəlir, bəlkə orada etidlər eləyib, ya ola bilər, hansısa bir rayonumuzda bir gözəl bir dilbər görüşədə yayda gedib dincəlməyə bir rəssam kimi, etid nöqtə yanında, orada etidlər eləyib və s. Yəni, çox gözəl bir sərgi təşkil olundu, təşkilatçılar da bu işdə çox maraqlı idilər, çünki bu yeni-yeni rəssamların tanınmağına da kömək edir. Həmçinin Azərbaycanın elə gözəl yerləri var ki, bəlkə rəssamlar o yerləri tanımır, bilmir. Məsələn, çoxları üçün bir tapıntı kimi oldu ki, məsələn, hansısa bir rəssam gedir elə bir yerdə mənzərə çəkir, sabah göstərir bunu tamaşaçıya. O birisi rəssamlardır ki, o yerə getməyə maraqlı olurlar, gedirlər orada gözəl-gözəl əsərlər yaradırlar. Təşkilatçılara minnətdarlığımı bildirirəm. Qalibiyyət də belədir ki, orada da gözəl rəssamlarımız tərəfindən seçim komissiyası yaradılır. Professorlar, akademiya müəllimləri tərəfindən xalq rəssamları orada iştirak edir. Dəfələrlə mən sonradan məlumatlandırıldım ki, dəfələrlə bu əsərləri düzüblər, orada seçim ediblər. Yəni, dəfələrlə o... Salşörü ediblər. Bəli. Yəni, nə qədər orada... Valla çox idi iştirak edən rəssam, o rəssamların arasından deyəsən cəmi 46 rəssam 80 etidi orada iştirak edirdi. Axırda da belə oldu ki, yəni birinci yer mənə verildi. Bu da bir sevindirici hal oldu mənim üçün əlavə olaraq. Sağ olsunlar, çox gözəl bir sərgi təşkil oldu. Yadda qalan sərgi. Yadda qalan, əsas oldu yadda qalan bir sərgi oldu. Qonaqlar da çox idi, baxırdın ki, sərgiyə çox böyük maraqla gələnlər var, izləyicilər çox idi. Yəni, arzum budur ki, bu sərgilər davamlı olsun. Həmçinin də rəssamların çoxu emalatxanadan çıxmır. Məsələn, halbuki elə təbiətin özü böyük bir müəllimdir rəssam üçün. Məsələn, indən sonra bəlkə bu sərgi təkan verər rəssamlara ki, onlar təbiət qoyunda daha çox vaxt keçirsinlər, təbiət mənzərələrinə bir üstünlük versinlər. Ramil müəllim, etüd əslində gələcək böyük əsərin, necə deyərlər, hazırlıq mərhələsi. Bəli, etid bir eskiz kimi sayılır. Bəli. Profesor Hüseynov Arif müəllim hətta etüdü necə adlandırdı? Rəssamın mətbəxi adlandırdı. Yəqin ki, yadınıza gəlir öz çıxışında. Ramil müəllim, mənim belə bir sualım var. Bu etüdü hansı ki qalib gəldi, ona nə qədər vaxt sərf eləmişdiniz? Əslində, etüdlər çox qısa bir zaman kəsiyində yaradır. 10 dəqiqə, 15 dəqiqə, laf uzağı 20 dəqiqə. Başa düşdüm. Bəli. Onda həqiqətən əsl etüd. Bəli. Ramil müəllim, bizim jurnal Tanış Olaq jurnalı adlanır. Özü haqqında bir balaca məlumat versəz, çox yaxşı olar. Yaxşı. Mən Məmmədov Ramil Fərəcoğlu, 1981-ci Yevlax rayonu Xaldan kəndində doğulmuşam. Belə həmin rayonda böyük boya başa çatmışam. Orta məktəb qutarından sonra həqiqə-həqiqə xidmətə çağırıldım. Xidmətdən qaydandan sonra həm yerli rəssam Əbifət müəllimin yanında biraz hazırlıq keçdim. Ondan sonra gəlib akademiyaya sənətlərimi verdim, imtihanı verdim. Elə oldu ki, qəbul olundum 2002-də. Və sonra
bakalavr qutarandan sonra magistr oxudum, magistrdan sonra yavaş-yavaş elə bir rəssamlığa bir, necə deyə, bir keçid oldu. İri addımlarla. Bəli, iri addımlarla. Çünki belə bir əşiddir ki, elə Əzimzadəni oxuyub, məsələn, birinci ki, məsələn, lap köynələr, köynələrdə o indi də var, dərnəklər var, rəssamlıq dərnəkləri var, rəssamlıq dərnəklərindən sonra bir kalliz kimi Əzimzadəyə, Əzimzadəni oxuyurlar, sonra gəlirlər. Mən elə bir baş gəldim akademiyaya, çox yaxşı da oldu, gözəl müəllimlərdən, gözəl rəngkarlardan dərs aldıq. Onlardan Davud Kazımovdur, Qayağa Mirzəzadə, Fərman Qulamovdur, Oxtay Şıxəliyevdir. Onların adını çəkə bilərəm. Sağ olsun, onların zəhmət çox böyük olur üzərimizdə. Ramil mənim ailədə, nəslinizdə rəssamlar olubmu? Yox, olmuyor. Deməli, siz birincisiniz. Ola bilər hələ gələcəkdə ardıcıllarımız da oldu, nəslimizdə. Çox gözəl. Mən bilən siz Rəssamlıq Akademiyasında dərs deyirsiniz. Bəli, elə oxuyub, qarandan sonra müəllim kimi dəvət elədilər. Bir 8 il olar. Aydındır ki, hər adamı dəvət edin. Bəli, elədir. Şəxsən Əməl müəllim təşəbbüsü ilə, Mayıs Ağabeyevin təşəbbüsü ilə, o zaman Mayıs Ağabeyev bizdə kafedra müdürüydü, rəngkarı kafedrasında. İlhal hazırda da orada rəngkarı kafedrası müəllimliyə çalışır. Sizin tələbələrin arasında istedadlı, gələcək olan tələbələr varmı, gənclər varmı? Bəli, təbii ki, məsələn 10 nəfərdən bir heç olmasa, bir üçü, dördə, lap ikisisə də bir gələcəkdə bir rəssam kimi tanınırsa, Azərbaycanı tanınırsa, özü böyük nailiyyətdir. Var belə istedad tələbələr çoxdur əslində. Sadəcə olaraq rəssamlıq belə ki, tənbəlliyi sevmir. Gərək gecə gündə çalışarsan, belə şüurlu şəkildə bir qarşına məqsəd qoyarsan. Hər iş belədir, lap. Başqa sahələr də olsun, yəqin ki, belədir. İnsan qarşısına bir məqsəd qoyur, o məqsədinə doğru irəliləyir. Rəssamlıq da belədir ki, gələ hər çoxlu axtarışlar edəyəsən, çoxlu işləyəsən, gecə gündüz fərqlənmir. Məsələn, ancaq bütün iş gücü atıb bununla məşğul olmaq lazımdır. Ramil müəllim, belə bir sual, bu mövzunu mən çox vacib sayıram. Sizin əsərlərə tələbat varmı? Yəni, alıcı marağı varmı əsərlərinizə? Əsərlərinizi sata bilirsinizmi? Əvvəllər ya, məsələn, çox satırdı, məsələn, alan var idi. Son zamanlar nəsə elə də əvvəlki kimi də açığın desəm, mən düz danışmağa xoşlayıram. Yəni, iş deyirik, biz fikir vermirik, əsərimizə aldılar, almadılar. Məsələn, sosial şəbəkələr vasitəsilə paylaşırıq ki, Səyir Matxanaya ancaq gələn qonaqlar ola bilər, görürsün əsərləri, məsələn, çəkib yığırıq, onu göstərmək lazımdır. Çox elə sərgilər də eləmirik ki, sərgilər vasitəsilə görsünlər. Çalışırıq qrup sərgilərində iştirak edək ki, görsünlər, baxsınlar. Bizim üçün də maraqlıdır ki, nə qiymət verirlər, çəkdiklərimizə münasibət nəcərdir. Bu çox vacib məsələdir. Bəli, rəssam üçün... Kətandır, materialdır, çərçivədir, boyaları xərc çəkirsiniz, elə də? Bəli. Ümumiyyətcə, çox çətindir bu təqiqə rəssamlar, güzəranla, belə deyək. Yəni, açıq danışmaq lazım, açıq danışmağa xoşlayıram. Haradasa ola bilər ki, başqa sahələrə diqqət yönəlib. Bu sahəyə də biraz da maraq, biraz da diqqət lazımdır ki, rəssamlar da çəkdikləri ilə. Çünki hər bir rəssam ayrılıqda tək özünü yox, ümumilikdə Azərbaycan, ola bilsin, çıxar Azərbaycandan kənarda Azərbaycanı təmsil edir. O qədər gözəl rəssamlarımız var, belə gözəl əsərlər yaranır. Halbuki, elə emalxanında qalır o əsərlər. Yəni, dünyaya çıxmalıdır, Azərbaycan rəssamları da tanınmalıdır. Bunu arzulayıram. Ramil müəllim, yaxın planlarımız sərgilərdə iştirak? Elə əslində, mən çox elə plana önəm verən biri deyiləm. Bir rəssam ki, belə ancaq öz işimlə məşğulam, çəkirik, məsələn, o dərsimizi deyirik. Sərgilər oldu, məsələn, izləyirik tez-tez, məsələn. Hansı sərgilərdə iştirak eləmək lazımdır, çalışırıq o sərgilərdə iştirak edək. Hələ ki, bir fərqli sərgidə gözlənilmir. Amma çalışırıq, çalışırıq ki, bir gözəl əsərlərlə sənət sevərləri sevə edirək.
Yəni amalımız budur. Onların qarşısına bir gözəl əsərlərlə çıxaq. Gözəl amal. Çox sağ olun Ramil. Sizə uğurlar. Çox sağ olun. Biz də sizə təşəkkür edirik.